Orta məktəblərin 2-11-ci siniflərində təhsil alan şagirdlərin elektron yer dəyişməsindən başlanılıb. Prosesin elektron formatda aparılması valideynin təhsil müəssisəsi ilə təmasını azaltmaq və şəffaflığı təmin etməkdir. Gəncədə yer dəyişmə bir sayılı asan xidmət mərkəzində aparılır. Valideynlər burada təhsil xidmətləri pəncərəsinə yaxınlaşaraq texniki dəstək ala bilərlər. Məktəb göndərilən sorğunu cavablandıraraq şagirdi qəbul edir və bununla da proses başa çatır. Proses oktyabrın 31-nə kimi davam edəcək. Yalnız məktəbə qədər hazırlıq qrupları və birinci siniflərdə yer dəyişmə aparılmır. Yerdəşmə prosesi şəxs təşəbbüslü, yəni valideyn istəyirsə evladını bir məktəbdə digərinə yerdəşmə edə bilər. Hansı halda ki, həm məktəbdə və həm sinifdə yer vardır. Həmçinin də məktəb daxili yerdəşmə də ola bilər, bir sinifə digər sinifə. Şagirdlərin yerdəşməsi prosesi asan şəkildə nizamlanmış bir prosesdir. Yəni valideynlər bunu çox asan şəkildə edə bilərlər. Sadəcə olaraq prosesi icra edə bilməyən valideynlər ümumi təhsil məktəblərinə, yerli təhsil sektorlarına, sektorlara yaxınlaşa bilərlər. Hər şey elektron formada gedib satına. Yəni məncə yaxşıdır. Asan xidmətdə ona görə vətəndaşla razı gedirmişəm. Çox yaxşı, rahat işdir, gedir, yaxşı, çox yaxşı. İstifadə eləmişik, razıyıq.